Portugaliyalı süper ulduz Cristiano Ronaldo El Nassr'ın heyətində pokerə imza atıb. O, Səudiyyə Ərəbistanı çempionatının 16-cı turunda Əl Vahda ilə görüşdə 4 gol vurmağa bacarıb. Əvvəlcə 21 və 40-cı dəqiqələrdə meydan sahiblərini məyus edən Cristiano, fasilədən sonra daha 2 dəfə fərqlənib. 53-cü dəqiqədə penaltini dəyə yerinə yetirən forward, 51-ci dəqiqədə isə komandasının əks hücumunu dəyə zərbə ilə tamamlayıb. Maraq üçün deyək ki, bu Cristiano'nun kariyerasında 11-ci pokerdir. 38 yaşlı veteran sonuncu dəfə 2019-cu ildə Litva millisinə qarşı maçda 4 dəfə rəqib qaplarına yol tapmışdı. Qeyd edək ki, ötən ilin dekabrından Əl Nəsrə qoşulan Ronaldo yeni klubun forması ilə 4 oyunda 5 qolun müəllifidir. Əlavə edək ki, Cristiano'nun qolları sayəsində 4-0 hesablı inamlı qalibiyyətə sevinən Əl Nəsr, xallarının sayını 37-yə çatdıraraq Əl Şababla bərabərləşib. Komandalar hazırda 1-ci, 2-ci yerləri bölüşdürürlər.